oyanımın üçüncü funksiyası nədan ibarətdir? Ortaya dəyərləri qoymaq və buna sadiq qalmaq. Bu dəyərlərə sadiq qalmaq üçün biz qarşımıza hər kəsi aldıq. Hər kəsi qarşımıza aldıq. Kim bu dəyərləri tapdalayırsa, bizim qarşımızdadır. Bizə fərqi yoxdur, istirədən müxalifət olsun, istirə hökumiyyət. Bir çoxları bunu anlaya bilmədi. Biz qarşımıza hər kəsi aldıq. Onun nəticəsi olaraq biz tam olaraq bloklandıq. Bundan da qorxmadıq, çünki bunun baş verəcəyini bilirdik. Bunun baş verəcəyini bildiyimiz üçün biz qorxmadıq, çəkinmədik, hər kəsi qabağımıza aldıq. Və bunu da etdik. Ən böyük mətbuat orqanları olan şəxsləri biz qarşımıza aldıq. Dədik ki, ya xalqa xidmət edəcəksiz, ya da radd olub gedəcəksiz bu mübarizədən. Çünki Saba siz oyanla bağlı təbliğata aparanda əmin olacaqsınız. Çünki Oyan 3 il ərzində bu dəyərlərə sadiqliyini qorudu. Bundan sonra da qoruyacaq. Girin mənim səhifəmdə. Ağzına gələni yazırlar. Əsl demokratiya mənim səhifəmdədir, Toğrul Səğlounun səhifəsindədir, Oyanın səhifəsindədir. Heç bir şərh pozulmur, heç kimdə bloko atılmır. Çünki bu Bizim dəyərlərimizin tapdalanmasıdır.